Mübariz sabahınız xeyirli olsun. Sabahınız xeyirli olsun. Salam, hazırda mən Ukraynada paytaxt Kiyevdəyəm. Ötən gündə Kiyevdə hava həyəcan siqnalları yenidən ardıcı verilməyə başlayıb. Bu təxminən bir həftədir ki, son bir ayda olan sakitçilikdən sonra davam edir. Ümumilikdə isə ötən gün, oktyabrın biri, o cümlədən ötən ayın sonuncu günü Ukrayna ərazisində ən geniş miqyaslı hava və quru hücumları olub Rusiya tərəfindən. Ümumilikdə əldə etdiyim məlumata görə, ümumiyyətlə Müdafiə Nazirliyinin verdiyi məlumat da bunu təsdiqləyir. Oktyabrın birində Ukraynanın 150 yaşayış məntəqəsində Rusiya tərəfindən hücum olub. Bu, həm havadan, həm də qurudan edilən hücumlar hesablanır. Ümumilikdə isə ötən ay Rusiya tərəfindən Ukraynaya ən rekord sayda dron hücumu olub. Ötən ay, belə deyək, sentyabr ayı ərzində Rusiya ordusu tərəfindən Ukrayna ərazisinə 550-dən çox dron buraxılıb. Bu, müharibə müddətində ən rekord sayıdır. Bunların da tam əksəriyyəti, təxminən 80%-dən çoxu İran istehsal olan dronlardır. Yeri gəlmişkən, Ukrayna prezidenti Vladimir Zelenski dünya liderlərinə, qərb ölkələrinə, partnerlərinə müraciət edərək uzaq mənzilli raket verilməsini xahiş edib ki, artıq Ukraynanın ərazisi kütləvi dron hücumlarından kifayət qədər getdikcə daha böyük dağıntılara məruz qalır, daha böyük fəsadlara məruz qalır. Bunu əsas gətirərək, bu səbəbə əsas gətirərək uzaq mənzilli raket xahiş edib ki, Rusiya və ola bilsin ki, açıqlamayıb orada, amma bildirib ki, dronların mərkəzləri, dron mərkəzləri harada varsa oranın uzaq mənzilli raketlə məhv edilməsini təklif edib. Bu, Ukraynanın, İranın vurması da bu məqsədin içindədir. Yoxdur, bu barədə açıqlama verilməyib hələ ki. Ümumilikdə isə günü gündən İslam demək olar ki, əsasən də Nikolayev vilayəti, Odessa vilayəti, Xarkov vilayəti, Zaporojye vilayəti, Donetsk vilayəti müharibənin günü gündən ən gərgin formatına keçən ərazilərdir. Xarkov vilayətində son bir aydır, ümumilikdə 2 aydır. Rusiya ordusu, bilirsiniz ki, Xarkov Ukraynanın Rusiya ilə sərhəddidir. Oradan Rusiyanın hücumları daha da intensivləşib. Ukrayna silahlı qüvvələri bu hücumların qarşısını alsa da, bu günü gündən daha da Rusiya tərəfindən Zenit və digər raketlərlə atəşə məruz qalması ilə müşahidə olunur. Əsasən Kupyansk rayonu, Çuqoyev rayonları Xarkovun daha çox hücuma məruz qalan rayonlarıdır. Yer gəlmişkən bu hücumlar ərəfəsində Xarkov vilayətinin Çuqoyev rayonu ətrafında Azərbaycanlı Emil Mirzəyevin evi demək olar ki, raket atəşinə məruz qalaraq tamamilə dağılıb. Bu, Ukraynada gedən müharibə müddətində ümumilikdə 60-dan çox yaşayış mülkü, yaşayış evi və mülkü dağılan azərbaycanlılardan biridir. İslam. Aydın Mübariz, təşəkkür edirik bütün bu informasiyaları üçün. Çox sağ olun, özünüzü qoruyun.